Ə sual verilir ki, biraz qəzəb haqqında məlumatlandırardız. Qəzəb gəldikdə nə etməli? Və insan çalışmalıdır ki, birinci qəzəbə səbəb olan əməllərdən sözlərdən, davranışlardan, yəni uzaq olmasıdır. Yəni isə qəzəbdən qorunmaq üçün birinci qəzəblənməzdən əvvəl ona aparan səbəblərdən uzaq olmalıdır və ikinci isə artıq qəzəb hasil olandan sonra, eee, qorunma səbəbləri var. İnsan dərhal əużu billahi minəş şeytanir racim deməsi və ayaq üstədirsə oturulması o və oturaq vəziyyətindən isə uzanması, yəni hal, yəni vəziyyətini dəyişməsi və ya xodda kənara çıxması. Və ya xod gəlir ki, insanın eee dəstnamaz alması. Çünki o qəzəbin istiliyini e, söndürür. Çünki elə bir qəzəb insanın şeytanın insana qəlnə atdığı bir közdür və dəstnamaz isə onu söndürür. Dəstnamaz almaq o qəzəbi onun istiliyini, onun hərarətini söndürür. Eee və həmçinin qəzəbləndi, çalışıb susması, qəzəbləndiyi zaman susması, susur, eee o müəyyən müddətdən sonra artıq keçir. Deməli bu səbəbləri edərsə inşallah, eee yəni qorunmağa səbəb olar. Çünki qəzəb elədir. Qəzəbləndiyi zaman insan sonradan yani peşman olacak bir şeyler etmiş olur. O vakti ettiğine göre sonradan peşman olur.